Toplantı iştirakçıları əvvəlcə təyyarə ilə Qarabağın hava qapısına, Füzuli Beynəlxalq Hava Limanına gəldilər. Havalimanının fəaliyyəti ilə bağlı tədbir iştirakçılarına ətraflı məlumat verildi. Sonra qonaqlar Zəfər yolu ilə Şuşaya getdilər. Azərbaycan BMT tərəfdaşlığının 30 illiyi çərçivəsində BMT rəsmiləri eləcə də dövlət hökumət nümayəndələri artıq Şuşadadılar. Şuşa bizi qarlı, dumanlı qarşıladı. Burada hazırda temperatur mənfi 2 dərəcədir. Çoxşahəli əməkdaşlığı özündə ehtiva edən Azərbaycan BMT tərəfdaşlığının 30 illiyinə həsr olmuş toplantının məhz Şuşada keçirilməsi xüsusi rəmzi məna daşıyır. Şuşa Azərbaycanın mədəniyyət paytaxtı olmaqla yanaşı, hazırda bölgənin bərpa quruculuq, tərəqqi, qələbə şəhəri simvoludur. Azərbaycan 1992-ci ildə BMT, mart ayında BMT-yə üzv oldu və 2 aydan sonra Şuşa şəhəri Ermənistan tərəfindən işğal olunmuşdur. Bu dövr ərzində Şuşa şəhəri işğal altında olmuş, dağıdılmış və viranəliyə məruz qalmışdır. Amma Vətən müharibəsində Azərbaycanın əldə etdiyi qələbədən sonra digər ərazilərimiz kimi, digər şəhərlərimiz kimi Şuşa şəhəri də azad edildi. Bugün Şuşa şəhəri Azərbaycanın mədəni paytaxtı olmaqla bərabər BMT ilə Azərbaycan arasında münasibətlərin qarşıdan gələn dövr ərzində BMT Azərbaycan münasibətlərinin müzakirə olunduğu bir diplomatik mərkəz rolunda da çıxış edir. Şuşa toplantısında əsas məqsəd Azərbaycan BMT tərəfdaşlığında davamlı inkişaf məqsədləri istiqamətində qət edilmiş yolun nəzərdən keçirilməsi üçün əlverişli platforma yaratmaq, post pandemiya və post münaqişə reallıqlarında Azərbaycanın yeni prioritetlərini və imkanlarını müzakirə etməkdir. Azərbaycan BMT əlaqələrinin 30-cu il dönümü ilə bağlı silsilə tədbirlər keçirilir. Tədbirlərin açılışı martın 2-sindən başlayıb. Bakıda, şəhərin mərkəzində fotosərgi açılıb. Bugün Azərbaycan hökumətinin dəvəti ilə biz Şuşada post-pandemiya və post-müharibə dövründə dayanıqlı inkişaf məqsədlərinə nail olmağı müzakirə edirik. İki paneldə fərqli imkanlar müzakirə olunur. Birinci paneldə münaqişədən sonra dövrdə davamlı inkişaf məqsədləri sahəsindəki müasir çağırışlar və imkanlar nəzərdən keçirilir. Burada keçmiş məcburi köçkünlərin işğaldan azad edilmiş ərazilərə təhlükəsiz və layiqli qayıdışının təmin edilməsi, yaşıl enerji potensialından istifadə, humanitar mina fəaliyyəti və digər məsələlər ətrafında fikir mübadiləsi aparılır. İkinci panelin mövzusu isə COVID-19 pandemiyasından sonrakı dünyanın vəziyyəti, post-pandemiya reallıqları, pandemiyanın qlobal mühitə sosial-iqtisadi təsirini azaltmaq üçün imkanların qiymətləndirilməsi, bu sahədə Azərbaycanın qlobal təşəbbüsləri kimi məsələləridir. Azərbaycan Birləşmiş Millətlər Təşkilatı tərəfindən elan edilmiş dayanıqlı inkişaf məqsədləri 2030-cu ilə kimi ona böyük önəm verir və dayanıqlı inkişaf məqsədləri tamamilə müxtəlif sahələrdə bütün dünya qarşısında duran mövzular üzrə prioritetləri müəyyən edir və Azərbaycan dövləti həmin o istiqamətdə inkişaf etmək, dünyanın aparıcı ölkələrinin standartlarına dair hədəfləri müəyyən etmək üçün böyük və sistemli işlər həyata keçirir. Toplantıda yüksək səviyyəli dövlət və hökumət rəsmiləri, BMT-nin ölkədəki rezident əlaqələndiricisi, BMT-nin Azərbaycandakı qurumlarının rəhbər şəxsləri təmsil olunur. Leyla Abbasova, Urfan Əliyev, Dilarə Səlim, ASTV Xəbər.